Cristiano Ronaldo'nun Juventus'u tərk edəcəyi ilə söhbət mətbuatın gündəmindən düşmür. Bakı Xəbərin xarici mətbuata istinadən verdiyi məlumata görə, Juventus'un vitse-prezidenti Pavel Nedved'in bu məsələ ilə bağlı mətbuata danışıb. O jurnalist Fabrizio Romano'ya belə deyib: Ronaldo'nun ətrafından heç kim bizə deməyib ki, o gedir. Mən onu Juventus'da gözləyirəm. Ronaldo'nun istirahətdən iyulun 25-də qaydacağı planlaşdırılıb. Ronaldo'nun müqaviləsi 2022-ci ilin yayına qədər nəzərdə tutulub. O, Juventus'da 2018-ci ildən çıxış edir. Turan Mahmudov, Bakı Xəbər TV.